Ümummilli lider Heydər Əliyev 1970-80-ci illərdə elektroenergetika sahəsində həyata keçirdiyi genişmiqyaslı islahatlar indi də bu sistemdə və şəbəkələrin rəqəmsallaşdırılmasında sağlam təməl rolunu oynayır. Azərşəh Açık Səhmdar Cəmiyyətinin sədri Vüqar Əhmədov belə deyib. Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərmovsa bildirib ki, mədəniyyət paytaxtımızda keçirilən bu beynəlxalq elmi-praktiki konfrans tarixi hadisədir. Tədbirdə ümumilli lider Heydər Əliyevin Azərbaycanın elektroenergetika sahəsindəki rolundan bəhs edən sənədli film nümayiş etdirilib. Konfrans iştirakçılarına işğaldan azad edilmiş ərazilərdə ölkə başçısının xüsusi diqqət və nəzarəti altında aparılan genişmiqyaslı yenidənqurma işləri, elektroenergetika sahəsinin müasir tələblər əsasında qurulması haqqında Geniş məlumat verilib. Mənim üçün Şuşa enerji davosudur. Burada gələcəyə baxan, o platformanı o yerə axtaran çoxların maraqları kəsişir. Burada bilik, təcrübə və strateji birləşdirilə bilər. Bu gün buraya gələndə həmkarlarımızın necə işlər gördüyünə şahid olduq. Şuşa şəhərində olan potensialı görə bilərəm. Burada görülən işlərin enerji potensialı ilə yanaşı, turizm potensialı da çox yüksəkdir. Azad olunmuş Şuşa Şəhərində olmaqdan məmnunam. Biz gördük ki, burada böyük dağıntılar baş verib. Buna baxmayaraq, qısa zamanda yenidənqurma istiqamətində böyük işlər görülür. Enerji sektorunda əməkdaşlığının həyata keçirilməsi təqdirəlayiq hadisədir. Bugünkü tədbir regionun inkişafına ciddi təsir göstərəcək. Ölkə başçısı İlham Əliyev энерgetika sahəsinin inkişafına böyük diqqət göstərir. Geniş fikir mübadiləsinin aparıldığı tədbirdə işğaldan azad edilmiş ərazilərdə rəqəmsallaşma proseslərinin beynəlxalq standartlara uyğunlaşdırılması Müasir şəbəkə quruculuğu indikatorlarının müəyyən edilməsi və tətbiqi istiqamətində müştərək metodik vəsaitlər və elmi araşdırmaların hazırlanması qərarı alınıb. Konfransdan sonra Şuşa rəqəmsal idarəetmə mərkəzinə ekskursiya təşkil edildi. Elektrik şəbəkələrinin rəqəmsallaşdırılması istiqamətində hazırda atılan addımlar və gələcəkdə həyata keçiriləcək islahatların elmi, texniki və iqtisadi aspektlərinin beynəlxalq ekspertlərlə mütəmadi təcrübə mübadiləsinin iştirakçı ölkələrdə təsdiq edilmiş Tematikalar üzrə fikir mübadilələrinin təmin edilməsi haqqında razılıq əldə olunub. Beynəxalq energetiklərin şüşa təşəbbüsü adlı sənəd hazırlanaraq konfrans iştirakçılarına təqdim edildi. Zümrəd İbrahimova, ATV xəbər